Milli Televiziya və Radio Şurası eləcə də Medianın İnkişafı Agentliyi ümumölkə televiziya kanallarının rəhbərləri üçün yeni media haqqında qanun layihəsinin təqdimatını həyata keçirib. Layihənin müddəaları ölkə ərazisində təsis olunan media subyektləri, redaksiyalar, onların məhsulları, ölkə hüdudlarından kənarda olan və fəaliyyəti Respublikamızın ərazisinə və auditoriyasına istiqamətlənən bütün media subyektlərinə, habelə xaricdə yaradılan media məhsullarının yalnız Azərbaycan ərazisində yayılan hissəsi və jurnalistlərə şamil olunur. Bu mənada yeni qanun layihəsinin yaradacağı imkanlardan söz açan Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmayılov media qanunvericiliyinin ümumi media fəaliyyətinin mühüm aspektlərindən olduğunu bildirib. Media sahəsində ictimai münasibətlərdə yeni formatlar meydana çıxmışdır. Elm və texnologiyanın inkişafı sahəsində yeni media subyektləri yaranmış və bu baxımdan da həmin bu münasibətləri tənzimləmək üçün bu qanun layihəsi hazırlanmışdır. Qanun layihəsi məhz həm çap, həm onlayn və həm də audiovizual sahədə olan media subyektlərinin fəaliyyətini tənzimləyəcək və eyni zamanda jurnalistlərimizin fəaliyyəti ilə bağlı geniş müddəalar və mövcuddur. Yeni qanun layihəsində medianın statusu, iş prinsipləri, məqsəd və vəzifələri öz əksini tapmalıdır deyən İctimai Televiziyanın baş direktoru Balakişi Qasımov qanunun müasir olmasına diqqət çəkib. Bildirib ki, media qanunu yeniləmək, onu günün tələblərinə uyğunlaşdırmaq, sürətlənən texnoloji şəraitdə medianın rolu və fəaliyyət prinsiplərinin hüquqi əsaslarını vermək lazımdır. Bu qanun bugünkü kütləvi informasiya vasitələri nə sayıla bilər, jurnalist bugün kimdir, çox belə bir suallara cavab verir və hansısa bir orta belə deyək məxraca gətirir. Ona görə çox şadam ki, artıq bu qanun, bu müzakirə olundu. Biz də öz fikirlərimizi söylədik və düşünürəm ki, ümumiyyətlə jurnalistlərin işinə və kütləvi informasiya vasitələrinin işinə çox böyük köməyi və bir müəyyənlik ortaya gələcək. Media haqqında qanunun vacibliyinə toxunan Xəzər Televiziyasının baş direktoru Murad Dadaşovun sözlərinə görə, hüquqi nüansların müəyyənləşdirilməsi medianın fəaliyyəti üçün olduqca əhəmiyyətlidir. Burada bir neçə mühüm məsələlərə aydınlıq gəldi. Ümumiyyətlə, yayımçı kimdir? Peşə etibarilə siz kimsiniz, jurnalistikada çalışan insanlar və jurnalist sözü özlüyündə kimdir, reportör kimdir, məhsul redaktor kimdir, kimin haraya qədər yayımlamaq və əhalinin belə deyim də, fikrini formalaşdırmaq təsir gücü var. Bu çox vacibdir. Bu kondurları bugün biz araşdırdıq üzərimizdə və mənə elə gəlir ki, iş əlbəttə ki, kifayət qədər mürəkkəbdir, məsləhətləşmələr çoxdur və aparılacaqdır. ATV-nin baş direktoru Azər Xəlilov isə bildirib ki, media haqqında qanun olması bu sahənin nizamlı fəaliyyəti baxımından önəmlidir. Bilirsiniz, bir çox hallarda biz onun şahidi oluruq ki, həm sosial şəbəkədə, həm müxtəlif saytlar, media vasitələri adlanan saytlar və s. Bu təhsilatlarda bir çox çalışan insanlar jurnalistika prinsiplərinə riayət etmədən fəaliyyət göstərirlər və bu da cəmiyyətdə yaxşı bir tendensiyanın yaranmasına səbəb olmur. Ona görə də əlbəttə ki, bu sahəyə qayda qanun gətirmək vaxtı gəlib çatıb. Qeyd edək ki, müzakirə olunan qanun layihəsi jurnalistlərin azad fəaliyyətinə hüquqi şərait yaradacaq.